kommunal, yol və infrastruktur abadlıq sarıdan probleminiz var mı? O zaman varsa əgər narahat olmayın. Çünki problem varsa əlbəttə ki həlli də var. Yeni yaradılan e-nəzarət platforması məhz elə bu məqsədi daşıyır. Vətəndaşlarla dövlət qurumları arasında körpü rolunu oynayan yeni onlayn nəzarət platforması barədə süjetimiz var. Bir balaca mariflənək bu məsələ ilə bağlı gətirək ekranlara. Onlayn İctimai Nəzarət Platforması enizarət.az pilot layihə olaraq bu il iyunun 2-sindən fəaliyyətə başlayıb. Məqsəd vətəndaşa icma problemlərinin həllinə nail olmaq, eyni zamanda ictimai nəzarəti həyata keçirərək dövlət idarəçiliyində iştirak etmə imkanı yaratmaqdır. Platforma müxtəlif şəhər və rayonlarda 30-a yaxın yerli icra hakimiyyəti orqanı dövlət qurumu ilə sıx əməkdaşlıq eləyir. Onlayn İctimai Nəzarət Platforması enizarət.az saytı vasitəsilə xidmət göstərir və vətəndaşlarımız öz rayonlarında, öz küçələrində rastlaşdıqları abadlıqla, infrastrukturla əlaqədar problemləri bizə WhatsApp vasitəsilə və sayt vasitəsilə göndərə bilərlər. Bunun üçün vətəndaş təhlükəli elektrik naqilləri, su sızması və ya digər problemlər gördükdə WhatsApp-la şəkillərin və ya videosunu çəkib göndərir bizim qaynar xəttimizə. Qaynar xəttimiz 055-450-2013 nömrəsindədir və qısa zamanda platformanın əməkdaşları, vəkilləri dövlət orqanları ilə əlaqə yaradaraq bu müraciətləri yönləndirirlər dövlət orqanı, müvafiq dövlət orqanına və dövlət orqanlarımız sağ olsun da qısa zamanda bu problemlərin həllində köməkli göstərirlər. Bizim burada məqsədimiz əsas vətəndaşla dövlət orqanları arasında bir körpü yaratmaqdır. Məsələn, elə cəm insanları var ki, vətəndaşları var ki, müraciətlər bilmirlər hansı müraciətdə, hansı dövlət qurumuna ünvanlamaq lazımdır. Və bizim həm enizarət.az platforması vasitəsilə, həm də ki, qaynar xətt nömrəmiz vasitəsilə ünvanlaya bilirlər. Onlayn İctimai Nəzarət Platforması qeyri-sosial davranış, heyvanlara qarşı qəddarlıq, məktəbdə uşaqlara qarşı zorakılıq, ictimai yerlərdə vandalizm, eləcə də ağacların qanunsuz kəsilməsi, məişət tullantılarının idarə olunması, yol örtüyü, açıq lüklar kimi problemlərə dair müraciətlər qəbul edir. Platformanın həllinə yardım göstərdiyi problemlərin tam siyası ilə enizarət.az saytında tanış olmaq mümkündür. İndiyə dək ayrı-ayrı bölgələrdən onlayn İctimai Nəzarət Platformasına 300-ə yaxın vətəndaş müraciət daxil olub, lakin onların böyük əksəriyyəti platformanın səlahiyyətlərinə aid olmayıb. Məsələn, çoxu şəxsi zəmində olan problemləri bizə ünvanlayırlar. Bəzi problemlər var ki, məsələn, hüquqi yardım məsələləri bağlı mələsələr bizə ünvanlayırlar. Onlar bizim səlahiyyətlərimiz daxilində deyil. Şimdi biz baxırıq, hara lazımsa bir köməkliyimiz dəyərdə İctimai Nəzarət Platforması kimi yönləndirmə olur bizdə. Onlayn İctimai Nəzarət Platformasının səlahiyyətlərinə aid olan 120 müraciətdən təxminən 4-də 1-i, 32 müraciət artıq öz həllini tapıb. Onlar arasında qərb bölgəsindən edilən müraciətlər də var. Gəncə-Qazax iqtisadi zonasından da müraciətlərimiz olur. Bütün Azərbaycan ərazisində hər bir bölgədən müraciətlər daxil olur bizə. Gəncədən hardasa 30-dan çox müraciət daxil olub. Ancaq səlahiyyətlərimiz daxilində 7 dənə müraciətdir bizim səlahiyyət daxilində. Onlardan 4 dənə problem öz həllini tapıb, 3 dənəsi də ki, yəni həll olunma aşamasındadır. Layihənin məqsədi ictimaiyyəti narahat edən məsələlərə dair vətəndaşlardan video və foto sübutu olan məlumatı qəbul etmək, müvafiq dövlət orqanlarında onların həllinə nail olmaqdır. Onlayn İctimai Nəzarət Platforması ictimaiyyət üçün narahatlıq doğuran hər bir məsələyə səlahiyyətli orqanların reaksiyasını qiymətləndirmək imkanı da təmin edir. Vəfa Şairova, Ramil İmranoğlu, Gəncə.